İşğaldan azad edilən Kəlbəcər rayonunda 2 media nümayəndəsi və 1 vəsifəli şəxsin minarə düşə rəyəlaq olması, 4 nəfərin isə yaralanması hadisəsi yenidən Ermənistanın minalı ərazilərin xəritəsini ölkəmizə təhfil verməməsi məsələsini gündəmə gətirib. Ermənistan 30 illik işğal dövründə və müharibə zamanı Qarabağı total şəkildə minalasada, bu günə qədər xəritələri verməkdən boyun qaçırır. Bu mənada sakinlərimizin adı çəkilən ərazilərə qayıdışını uzatmağa yönələn sözü gedən addım heç şübhəsiz hərbi cinayət hesab edir dedilər. Bu birbaşa cinayətdir və Erməni tərəfi buna məsuliyyət daşımalıdır. E, yenə də qayıdaraq Kəlbəcərdə baş verən terror başqa ona adlandırma olmaz, diversiyaya aid olaraq bir şey demək olar ki, e, susuzluq kənd ətrafında baş verən bu cinayət nəyi isbat eləyir? E, bu kənd e, Ermənistanla Kəlbəcər Ermənistanla Azərbaycan sərhədində deyil, yəni Kəlbəcərin bələdiyyə Ermənistan sərhədinə yaxın yer deyil. 24-25 kilometr dərinlikdədir. Tam Kəlbəcərin mərkəzidir. Və e, ola bilər ki, ilkin tədqiqatlar göstərə bilər ki, e, mina çoxdan qoyulub, amma bu üsul da var. Yəni e, düşmən bundan faydalanır. E, belə bir üsul var. Minaları neçə il torpaqda saxlayırlar başqa bir yerdə üstü korroziyə uğrayır və sonra həmin torpaqla gətirib yeni bir yerdə basdırırlar. Məqsəd partlayış baş verəndə elə bir fikir yaransın ki, bu köhnə, çoxdan qoyulan minadır. Yəni ekspertizə, qalıbələrə və torpağa baxanda belə bir fikrə gəlsin ki, bu çoxdan qoyulan minadır. Baş verən hadisələr bir daha sübut edir ki, ikinci Qarabağ müharibəsində ağır məğlubiyyətə uğrayaraq, minalanmış ərazilərin xəritəsini verməkdən imtina edən rəsmi İran öz mənfur niyyətlərindən əl çəkməkdə maraqlı deyil. Odur ki, adiata qurumlar düşmən təxribatlarının qarşısını almaq üçün zəruri addımlar atmalı, diversiya fəaliyyətlərinə cəhd edən qrupları yerindəcə zərərsizləşdirməlidir. Baş verən bu və digər hadisələr Ermənistanın müvəqqəti şəxslərə qarşı cinayətlərinin növbəti təzahürüdür müvafiq xəritələr əsasında ə, müəyyən edilmiş sərhəd boyu nəzarət kameraları quraşdırılmalıdır. İlk növbədə. Eyni zamanda düşünürəm o sərhəd yerlərində ə, aradakı keçid yerləri vardır. O ə, əraziləri məhz bizim tərəfindən ə, ermənilərin qoyduqları minalları əsasında elə bir zolaqlar yaratmaq lazımdır ki, Ermənistan diversiya qrupları gecə ə, bizim ə, ə, ərazimizə keçmək cəhdli etsələr, o minalarda məhv olsunlar. Minalanmış ərazilərin xəritələrinin qaytarılması prosesinin sürətləndirilməsinə gəlincə, nəzarət kameraları ilə ə, sərhəd boyu çox saylı nəzarət kamerası quraşdırmalı yanaşı, biz gərək orada ə, Türkiyənin Suriya ilə, ıı, İsrailin Fələstinlə qurduğu siper, deməli, barierlərini yaratması barədə beton divarları, torset demir torset qalları, yəni belə bir ə, ə, mühafizə edici bir E, süper biz yaratmalıyıq. Sadalananlardan aydın olduğu kimi işğaldan azad edilən rayonlarda minalanmış ərazilərin xəritələrinin Azərbaycanə verilməməsi həlli vacib olan məsələlərdəndir. Ona görə də dünya iqtisaimiyyəti, beynəlxalq təşkilatlar, BMT və bu sahələ məşğul olan digər qurumların yaranmış vəziyyətə münasibət bildirməsi olduqca əhəmiylidir.